بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد İmam Seffarini'nin El-Buhur-u Zâhira kitabını okumaya devam edirik. Ve müellif 6. fəsli bitirəndən sonra 7. fəsildə insanın ruhu və onunla əlaqəli olan məsələlər barədə danışmağa başlayır. Ve müellif həmin fəsildə ruh barədə geniş danışır və həmin məsələnin elmi tərəflərinə toxunur. Ve hemsin hemin mövzunu esasen İbnül Qayyimin Rahimahullah Ar-Ruh kitabından nəqlidir. Yani orada olan bir sıra məsələləri bu kitabında qeyd edir. Ve inşallah ki bu fəsili bir neçə dərs əsnasında oxuyacaq. Ve bugünkü dərsimizdə müəllifin ruhla əlaqəli olan bir sıra qeyd etdiyi məsələlərə toxunacaq. İlk olaraq ruhun həqiqəti və maddəsi barədə danışacaq. Və daha sonra bəşər övladı öləcəyi zaman onun bədəni ilə yanaşı ruhun ölüb-ölməməsi məsələsinə toxunacaq. Və həmçinin sura üfürüləcəyi zaman ruhlar olduğu kimi sağ mı qalır, yoxsa ölür və sonra yenidən dirilir, bu məsələlərə də nəzər yetirəcək. Və ha belə insanların ruhları harda saxlanılır? Həmçinin bu məsələ də danışılacaq. Yəni, qeyd olunan bu mövzular barədə bu dərsdə qısa şəkildə danışacaq və məsələlərə aydınlıq gətirəcək. Və İmam Səffərin rahiməhullahu təala buyurur ki: "İ'lam rahiməni Allah və iyyak ennennas ihtalafu fi haqiqatir ruh." Bil ki Allah mənə və sənə rəhm etsin, insanlar ruhun həqiqəti barədə ixtilafa düşmüşlər. وَمِنْهُمْ مَنْ سَكَتَ عَنِ الْخَوْضِ فِي ذَلِكِ Onlardan bəziləri onun barəsində susmuşlar. Yəni, bu mövzu barədə danışmamışlar. Çünki Allah Cəllə və Alə Quran-ı Kerimdə buyurur: وَيَسْأَلُونَكَ عَنِ الْرُوحِ قُلِ الْرُوحُ مِنْ أَمْرِ رَبِّ Səndən ruh haqqında soruşurlar. De ki, ruh mənim, Rəbbimin işindəndir. وَأَمَّا الَّذ۪ينَ خَادُوا فِي الْكَلَامِ عَلَيْهَا تَبَيَّنَتْ مَذَاهِبُهُمْ وَاَخْتَلَفَتْ اَرَاءُهُمْ Onun barəsində danışanlar isə bir-birinə bənzəməyən fərqli görüşlər irəli sürmüşlər. Və daha sonra buyurur ki, وَالصَّحِيحِ اَنَّ الرُّوحَ جِسْمٌ مُخَالِفٌ بِالْمَاهِيَّ لِهَذَا الْجِسْمِ الْمَحْسُوسِ وَهُوَ جِسْمٌ نُورَانِيٌ عُلْوِيٌ خَفِيفٌ حَيٌّ مُتَحَرِّكٌ يَنْفُضُ فِي جَوْهَرِ الْأَعْضَاءِ وَيَسْرِي فِيهَا سَرَيَانَ الْمَاءِ فِي الْوَرْدِ وَسَرَيَانَ الدِّهْنِ فِي الزَّيْتُونِ وَالنَّارِ فِي الْفَحْمِ Səhih olan odur ki, ruh mahiyyəti etibarilə bildiyimiz fiziki cisimdən fərqlənən bir cisimdir, bir kütlədir. Və o ruh nurani və ülvi, ha belə yüngül, canlı və mütəhərrik, yəni hərəkətdə olan bir kütlədir. Həmin bu kütlə İnsanın əzalarının cövhərinə nüfuz edir və suyun bir gülə və yaxud yağın zeytuna, odun isə közə hopduğu kimi o da həmin o bədən əzalarına hopur. Və həmin əzalar ona hopan həmin incə cisimdən, yəni incə kütlədən onun təsirini qəbul etməyə yararlı olduğu sürəcə həmin o incə cisim o əzalarda qalır və ona birləşik olur. Və nəticədə həmin incə cisim əzalara hissiyyat və iradəli hərəkətlər kimi öz əsərlərini onda buraxır. Ancaq insanın əzaları onu pozan əxlatların, ona qarışıb, onu fəsada uğradan şeylərin istila edəcəyi səbəbi ilə fəsada uğrayacağı zaman bədən həmin əsərləri qəbul etmək qabiliyyətini itirir. Və bu zaman ruh bədəndən ayrılır və ruhlar aləminə köçür. İmam Səffərini buyurur ki, bu görüşü də təhqiqçi imamlardan olmuş İbnül Qayyim öz məşhur Ar-Ruh kitabında çox sayılı görüşlərin içindən seçib bəyəndiyi görüşdür.
yəni çox sayılı görüşlərdən bu görüşü seçib bəyənmişdir. Və demişdir ki, bu məsələdə doğru olan görüş məhz budur. Və digər görüşlərdən heç biri səhih deyil. Çünki Quran, sünnət və sahabələrin icması və həmçinin ağlın və fitrətin dəlilləri buna dəlalət etməkdədir. Və sonra İmam Səffərini bu kitabın həmin mövzuda yazılan, yəni ruh kitabının həmin mövzuda yazılan ən yaxşı kitablardan biri olduğunu qeyd edir. Və daha sonra bir faydanı da qeyd edib buyurur ki, mütəkəllimlərdən, yəni kəlam əhlindən bəziləri ruhun qəlbdə yerləşdiyini demişlər və onun bədəndə olan yerinin qəlb olduğunu demişlər. Və buna dair İbn Əsakirin Allahın Rəsulundan sallallahu aleyhi və səlləm rəvayət etdiyi hədisi dəlil gətirmişlər. Bunun ardından İmam Səffərini rahiməhullah bir məsələyə toxunub buyurur ki, əgər desən ki, insan öləndə ruh da mı ölür, yoxsa ölən yalnız onun bədənidir? İnsan öləndə onun ruhu da ölür, yoxsa ölən yalnız insanın bədənidir? Bunu İbnül Qeymə ruh kitabında açıqlayıb cavab vermişdir. Buyurmuşdur ki, قَدْ اِخْتَلَفَ النَّاسُ فِي هَذَا فَقَالَ طَائِفَ İnsanlar bu məsələ barədə ixtilafa düşmüşlər ki, ölən yalnız bədəndir, yoxsa həm bədən, həm ruh ölür. Bəzilər demişlər ki, تَمُوتُ وَتَذُوقُ الْمَوْتِ Ruh əmçinin ölür və ölümü dadır. Çünki ruh da nəfsdir. Allah Cəllə və Aleyh isə Quran-ı Kerimdə buyurur ki, كُلُّ نَفْسٍ ذَائِقَةُ الْمَوْتِ Hər bir nəfs ölümü dadacaq. Başqa bir ayətdə Allah Cəllə və Aleyh buyurur ki, كُلُّ مَنْ عَلَيْهَا فَانْ Yer üzündə olan hər kəs ölümə məhkumdur. Başqa bir ayətdə Allah Cəllə və Aleyh buyurur ki, كُلُّ شَيْءٍ هَالِكٌ إِلَّا وَجْهَ Onun vəchindən, onun zatından başqa hər bir şey məhv olacaq. Və buyurmuşlar ki, bu ayələrdən anlaşılır ki, nəfs də, yəni insanın ruhu da ölümü dadır. Bu görüş sahibləri qeyd etdiyimiz ayələri dəlil gətirmişlər. Və həmsinin buyurmuşlar ki, وَإِذَا كَانَتِ الْمَلَائِكَةُ تَمُودُ فَالنُّفُوسُ الْبَشَرِيَّ أَوْلَى Mələklər belə ölürlərsə, bu zaman bəşər nəfsləri ölümə daha da layiqdilər. وَقَدْ أَخْبَرَ اللَّهُ تَعَالَ عَنْ أَهْلِ النَّارِ أَنَّهُمْ قَالُوا Həmsin başqa bir dəlil gətirmişlər. Buyurmuşlar ki, Allah Cəllə və Aleyh cəhənnəm əhli haqqında xəbər verir ki, onlar bu cür demişlər. رَبَّنَا أَمَتَّنَا اثْنَتَيْنِ وَأَحْيَيْتَنَا اثْنَتَيْنِ Ey Rəbbimiz, sən bizi iki dəfə öldürüb, iki dəfə dirilttin. Və demişlər ki, birinci ölüm bizim müşahidə etdiyimiz bədənin ölümüdür. İkinci ölüm isə ruhun ölümüdür. Bu, birinci görüş sahiblərinin dediyi və gətirdikləri dəlillərdir. Digər alimlər isə demişlər ki, لَا تَمُوتُ الْأَرْوَحِ فَإِنَّهَا خُلِقَتْ لِلْبَقَى Onlar demişlər ki, ruhlar ölmür, çünki ruhlar əbədiyyət üçün xəlq edilmişdir. وَإِنَّمَا تَمُوتُ الْأَبْدَانِ Ölən yalnız insanın bədənidir. قَالُوا وَقَدْ دَلَّتْ عَلَى هَذَا الْأَحَدِيثُ الدَّالَّ عَلَى نَعِيمِ الْأَرْوَحِ وَعَذَابِهَا بَعْدَ الْمُفَارَقَةِ Hədislər ruhların bədənlərdən ayrıldıqdan sonra nemət almasına və əzab görməsinə dəlalət edir. Əgər ruhlar ölsəydi, nemət və əzab görməzdilər. Halbuki uca Allah Quran-ı Kərimdə buyurur ki, وَلَا تَحْسَبَنَّ الَّذ۪ينَ قُتِلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ اَمْوَاتَ بَلْ اَحْيَاءٌ عِنْدَ رَبِّهِمْ يُرْزَقُونَ Allah yolunda öldürülənləri əsla ölmüş sanma. Əksinə onlar diridirlər. Özlərinin Rəbbi yanında onlara ruzi verilir. Və buyurmuşlar ki, bu ayə ruhların bədənlərdən sonraki halı barəsində bəhs edir. Yəni, bədənlər ölümü datdıqdan sonra ruhların ruzilənməsi sabit olmuşdur. Bu ayət vasitəsilə ruhların ruzilənməsi sabit olmuşdur. Və sonra İmam Səffərini İbnül Qeyyimin sözünü gətirərək və onu tərcih edərək buyurur ki, وَالصَّوَابُ اَنْ يُقَالِ Doğru olan görüş budur. مَوْتُ النَّفْسِ هُوَ مُفَارَقَتُهَا لِأَجْسَادِهَا وَخُرُوجُهَا عَنْهَا Nəfsin ölməsi onun bədəndən ayrılması və ondan çıxmasıdır. Nəfsin ölməsi onun bədəndən ayrılması və ondan çıxmasıdır. فَإِنْ اُرِيدَ بِمَوْتِهَا هَذَا الْقَدْرِ فَهِيَ ذَائِقَةُ الْمَوْتِ Əgər onun ölməsi deyildikdə bu vəzif qəst edilərsə, bu zaman deyiləcək ki, bəli, o ölümü dadır. وَإِنْ أُرِيدَ أَنَّهَا تُعْدَمُ وَتَضْمَحِلُّ اَوْ تَصِيرُ عَدَمًا مَحْضًا فَهِيَ لَا تَمُوتُ بِهَذَا الْاِعْتِبَارِ Ancaq əgər
ruhun yaxud nəfsin ölməsi ilə onun yoxa çıxması və yoxluğa qərq olması qəst edilərsə, bu zaman onun bu yöndən ölmədiyi deyiləcək. Ruh yoxluğa qərq olmur, yoxa çıxmır. Buyurur ki, əksinə, ruh xəlq edildikdən sonra neymət yaxud əzab içində qalır. Və bəlli olur ki, və İmam Səffərininin də tərcih etdiyi və İbnül Qeyyimlə gətirdiyi görüş odur ki, insanın bədəni ruhdan ayrıldıqda ruh yoxa çıxmır. Onun ölməsi bədəndən ayrılması və bədəndən çıxmasıdır. Və müəllif dediyimiz kimi bu məsələdə öz mövqeyini bildirir. Və ruhların xəlq edildikdən sonra ölmədiyi bəlli olacağı zaman ortaya növbəti məsələ ilə əlaqəli suallar çıxır. Müəllif buyurur ki, bir adam sual verib deyə bilər ki, sura üfürüləcəyi zaman ruhlar olduğu halı üzərə qalır, yəni sağ olduğu halı üzərə qalır, yoxsa həmin vaxt ruhlar ölür, daha sonra Allah Cəllə və Alə onları, həm də ruhları yenidən dirildir. Yəni, sual bundan ibarətdir. Əgər insanın bədənindən çıxan ruh ölmürsə, sura üfürüləcəyi zaman ruhlar ölür, yoxsa ölmür? Allah Cəllə və Alə Quran-ı Kərimdə buyurur ki, وَنُفِخَ فِي الصُّورِ فَصَعِقَ مَنْ فِي السَّمَاوَاتِ وَمَنْ فِي الْأَرْضِ إِلَّا مَنْ شَاءَ اللَّهِ Sura üfürüləcək və Allahın istədiyi kimsələrdən başqa göylərdə və yerdə kim varsa hamısı öləcək. Və burada saiqa kəlməsi keçir, saiqa feili keçir. İmam Səffərin buyurur ki, uca Allah göylərdə və yerdə olan bəzi kimsələri bu ölümdən istisna etmişdir. Və deyilmişdir ki, bunlar, yəni istisna edilmiş kimsələr şəhidlərdir. Və bu da Əbu Hureyranın, İbn Abbasın və Səid İbn Cübeyrin görüşüdür. Onlar demişlər ki, bəli, insanın bədənindən çıxan ruhlar yoxluğa qərq olmur. Ancaq qiyamət günündə sura üfürüləcəyi zaman ruhlar ölür. Lakin bəzi insanların ruhları istisna edilir. Bunlar da bir görüşə görə şəhidlərdir. Və həmsinin deyilmişdir ki, bunlar Cəbrail, Mikail, İsrafil və ölüm mələyidir. Onlar da ölmürlər. Belə bir görüş var. Digər görüş sahibləri isə demişlər ki, onlar cənnətdə olan hurilər və digər varlıqlardır. Ha belə odda olan əzab əhli və onun gözətçiləri də həmin ərəfədə ölmürlər. Yəni, cəhənnəmin gözətçiləri. Bunu isə əshabımızdan, yəni həmbəli imamlarından biri olmuş Əbu İshaq ibn Şəqillə demişdir. Yəni, müxtəlif görüşlər deyilmişdir. Bizim imamımız, yəni İmam Əhməd açıq bildirmişdir ki, sura üfürüləndən sonra hurilər ölməyəcək. Uca Allah cənnət əhlini vəsf etdikdən sonra buyurur ki, لَا يَذُوقُونَ ف۪يهَا الْمَوْتَ اِلَّا الْمَوْتَةَ الْعُولَى Onlar orada ilk ölümdən başqa heç bir ölüm dadmayacaqlar. Və bu da onların ölməyəcəyini açıq şəkildə bildirir. Onlar yalnız bir dəfə ölərlər. Əgər ikinci dəfə ölsələr, bu zaman onların iki ölümü olacaq. Halbuki Allah Cəllə və Alə buyurur ki, onlar orada ilk ölümdən başqa heç bir ölüm dadmayacaqlar. Lakin Allah Cəllə və Alə digər bir ayətdə kafirlərin iki ölümü dadtıqlarını xəbər verir. Onlar buyurmuşlar ki, Rabbənə əmətdən əsnətəyni və əhiyyətən əsnətəyni. Ey Rəbbimiz, sən bizi iki dəfə öldürüb, iki dəfə dirildin. Başqa bir ayətdə Allah Cəllə və Alə buyurur ki, Keyfə təqfuruna billahi və kuntum əmvətən fəəhiyyəkum, thumma yumitukum, thumma yuhiyikum. Allahı necə inkar edirsiniz ki, O sizi diriltdi. Sonra O sizi öldürəcək və yenə dirildəcək. Daha sonra isə siz ona qayıdacaqsınız. Və bu ayətdən də anlaşılan odur ki, insan iki dəfə öləcək. Buyurur ki, فَكَانُوا أَمْوَاتًا وَهُمْ نُطَفْ فِي أَصْلَابِ آبَائِهِمْ وَفِي أَرْحَامِ أُمَّهَاتِهِمْ ثُمَّ أَحْيَاهُمْ بَعْدَ ذَلِكِ Onlar nütfə halında atalarının bellərində və analarının bətinlərində olduqları zaman ölü olmuşlar. Sonra Allah onları diriltdi. ثُمَّ أَمَاتَهُمْ ثُمَّ يُحْيِيهِمْ يَوْمَ النُّشُورِ Və sonra onları öldürəcək. Və ardından qiyamət günü onları dirildəcək. Və bu da qiyamət günündən öncə ruhların öldürülməsinə dəlalət etmir. Yəni bu ayətlər ruhların öldürülməsinə dəlalət etmir. Çünki əksi təqdirdə burada artıq 3 ölüm olacaq. Və insanların ölü olması deyildikdə onların nütfə halında olması qəst edilir. Onlar ölü ikən Allah Taala onları diriltmişdir. Və müəllif buyurur ki, qiyamət günü insanların surun üfürülməsindən sonra ölmələri heç də gərəkli deyil.
sura üfürüləcəyindən sonra onların ölmələri deyil, bayılmalarına dəlalət edən hədislər var. Yəni orada saiqə feili onların ölməsinə deyil, bayılmalarına yaxud sarsılmalarına dəlalət edir. Və buna Peyğəmbərin sallallahu aleyhi və səlləm sözləri dəlalət edir. O buyurmuşdu ki, mən ilk ayılacaq kimsə olacağam. Ancaq Musanın ərşin bir kənarından tutduğunu görəcəm. Və sonra buyurur ki, bilmirəm, o məndən öncəmi ayılmışdır, yoxsa Tur dağının yanında bayıldığından ötürü qiyamətin bayılmasından azad edilmişdir. Və Uca Allah qulları arasında hökmünü vermək üçün gəldikdə, yer öz Rəbbinin nuru ilə işıqlanacaq. Və bu zaman bütün varlıqlar, bütün məxluqat bayılacaq. Uca Allah At-Tur surəsində buyurur ki, فَذَرْهُمْ حَتَّى يُلَاقُوا يَوْمَهُمُ الَّذِي ف۪يهِ يُسْعَقُونَ Sən onları sarsılacaqları günə qovuşana qədər tərk et. Və əgər bu sarsılma ölüm olsaydı, bu zaman digər bir ölüm də olacaqdı. Və İmam Qurtubi rahimahullah buyurmuşdu ki, qiyamət günü sura üfürüləcəyi zaman orada olacaq sarsıntı, ölüm sarsıntısı deyil, sadəcə bayılmadır. Və daha sonra müəllif buyurur ki, وَحَاصِلُ الْجَوَابِ اَنَّ الرُّوحَ لَا تَمُوتُ وَلَا تَفْنَى Xülasə odur ki, ruh nə ölmür, nə də faniliyə qərq olmur. Qiyamət günündə belə ruh ölmür. Deməli, bizə məlum olur ki, insanın bədənindən ayrılan, onun bədənindən çıxan ruh ölmür və həmsinin qiyamət günü sura üfürüləcəyi zaman da insanların ruhları ölməyəcək. Və daha sonra buyurur, deyə bilərsən ki, فَاَيْنَ مُسْتَقَرُّ الْاَرْوَاحِ بَعْدَ مُفَارَقَتِهَا الْاَجْسَدِ اِلَى يَوْمِ الْقِيَامَةِ Ruhları bədənlərdən ayrıldıqdan sonra qiyamət gününə qədər insanların ruhları harada saxlanılacaq? Onların saxlandığı yer səmadır, yoxsa yerdir? Həmçinin o cənnətdə, yoxsa cəhənnəmdə olacaq? Yəni Allah Cəllə və Alə qiyamətə qədər ruhları hansı şəkildə saxlayacaq? Müəllif bu məqamda İbnül Qeyyimin sözlərini və həmsinin onun cavabını qeyd edir. İbnül Qeyyim insanların bu məsələ barədə görüşlərini qeyd etdikdən sonra buyurur ki, Əl-ərvahu mutəfəvitətun fi müstəqarrihə fil bərzəx əzəmə təfəvud. Ruhlar bərzəx aləmində saxlanılacağı zaman bir-birindən çox fərqlənirlər. Bəzi ruhlar İlliyyun adlanan yerin ən uca məqamında olurlar. Bunlar da peyğəmbərlərin ruhlarıdır. Onlar da özləri öz aralarında dərəcələrdən ibarətdirlər. Yəni dərəcələrdən ibarət olurlar. Allahın Rəsulu sallallahu aleyhi və səlləm İsra gecəsində bunu görmüşdür. Yəni peyğəmbərlərin dərəcələrini görmüşdür. Və bu da İlliyyunun ən uca məqamıdır. Bəzi ruhlar isə yaşıl rəngli quşların dənliyində aslı olub cənnətdə istədikləri yerlərə səyahət edirlər. Bu da şəhidlərin ruhlarıdır. Ancaq bəzi insanların zənn etdikləri kimi bütün şəhidlərə aid deyil. Yəni bütün şəhidlər quşların dənliyində aslı olmayacaqlar. Çünki şəhidlərdən elələri də olacaq ki, onlar borclardan yaxud başqa səbəblərdən ötürü cənnətə girməkdən əngəllənəcəklər. İmam Əhməd Əl-Musnəd kitabında Muhammed ibn Cəhşdən rəvayət edir ki, bir adam Peyğəmbərin sallallahu aleyhi və səlləm hüzuruna gəlib buyurur ki, Ya Rasulallah, məli in qutiltu fi səbilillah, ey Allahın elçisi, əgər mən Allah yolunda öldürülsəm, nə olacaq? Allah Rasulü sallallahu aleyhi və səlləm buyurdu ki, Əl-Cənnə, cənnət olacaq. Deyir ki, fələmmə vəllə qal, Həmin adam dönüb getmək istədikdə Allahın Rəsulu sallallahu aleyhi və səlləm buyurdu ki, İlləddəyn, sərrəni bihi Cibrilu ənifə. Hal-hazırda Cəbrail mənə gizlincə söylədi ki, borc istisnadır. Borcdan dolayı cənnətə girməyəcək. Yəni, onun ruhu öləndən sonra cənnətə daxil olmayacaq və o cənnətə girməkdən əngəllənəcək. Və ruhlardan da elələr də olacaq ki, onlar cənnətin qapısında saxlanılacaqlar. Və hədisdə gəlmişdir ki, رَأَيْتُ صَاحِبَكُمْ مَحْبُوسًا عَلَى بَابِ الْجَنَّةِ Sizin dostunuzun cənnətin qapısında saxlanıldığını gördüm. Həmçinin İbnül Qeyyim rahiməhullah buyurur ki, bəzi ruhlar qəbirdə saxlanılacaq. Bəzi ruhlar qəbirdə saxlanılacaq. Digər ruhlar isə yer üzündə
həbs olunacaq və ucalığa yüksəlməkdən əngəllənəcək. Buyurur ki, çünki həmin ruhlar aşağı və yerə bağlı olan ruhlar olmuşlar, alçaq ruhlar olmuşlar. Çünki yerə bağlı olan ruhlar səmavi ruhlarla bir araya gəlməz. Bu ruhlar dünya həyatında Rəbbini tanımaq, onu sevmək, onu zikr etmək və onunla ünsiyyətdən rahatlıq tapmaq və buna bənzər digər şeylər, yəni Allaha yaxınlaşdıran olan digər xüsusiyyətlərdə uca ruhlarla bir araya gəlmədiyi kimi dünyadan köçəndən sonra da aşağı və yerə bağlı ruhlar olaraq qalmışlar. Alçaq xislətli insanlar olduqlarından dolayı onların ruhları da aşağı və yerə bağlı olan ruhlar olmuşlar. Və bu ruhlar bədənlərdən ayrıldıqdan sonra da yalnız orada qalarlar. Onlar yüksəyə, uzalığa qaldırılmazlar. Ülvi ruhlar isə bu dünyada uca Allaha olan sevgi, onun zikr edilməsi və ona təqarrub kimi şeylər üzərə daima qaim olduğu kimi bədənlərdən ayrıldıqdan sonra da ona münasib olan ucalıqla səciyyələnmişlər. Və insan həm bərzax aləmində, həm də ruhların bədənlərə qayıdacağı qiyamət günündə sevdiyi ilə bərabər olacaq. İbnül Qeyyim buyurur ki, onlar sevdiyi ilə bərabər olacaqlar. Yəni, ruhlar da bədəndən ayrıldıqda özü mislində olan ruhlarla bərabər olacaq. Hədisdə də gəlmişdir ki, وَيُجْعَلُ رُوحُهُ مَعَ النَّسِيمِ الطَّيِّبِ Onun ruhu, yəni müminin ruhu, digər pak ruhlarla birlikdə idilər. Ruhlardan bəziləri isə zındıqların və zinakarların təndirində olarlar. Digər ruhlar isə qanlı göllərdə üzər və daşlar udarlar. Allah Rəsulü sallallahu aleyhi ve sellem bunu Mərazda görmüşdür. Və buyurur ki, ruhlar istər xoşbəxt, istərsə də bədbəxt ruhlar olsun, bir hal üzərə olmazlar. Onlardan bəziləri qeyd edildiyi kimi ən uca illiyyun adlanan yerdə olar. Bəziləri isə yerin ən aşağı hissəsində yerləşərlər, ən aşağı hissəsində olarlar. Və sonra İbnül Qeyyim rahiməhullah buyurur ki, əslində bu rəvayətlər arasında heç bir ziddiyyət yoxdur. Və bu rəvayətlər bir-birini təsdiqləyən və gücləndirən rəvayətlərdir. Bütün bu rəvayətlər haqqdır. Sadəcə insan onu və onun əhkamlarını anlamaq məsələsində acizdir. Çünki ruhun şəni, ruhun halı bədənin şənindən fərqlənir. Ruhlar cənnətdə olması ilə yanaşı səmada olur və eyni zamanda qəbir və onun içində olan bədənlə birləşik olur. Lakin insan bunu öz ağlı ilə idrak etmə iqtidarında deyil. Və buyurur ki, ruhlar inanılmaz dərəcədə hərəkət etmə, bir yerdən digər yerə köçmə, həmçinin uzalıb enmə kimi xüsusiyyətlərə malik olan cisimlərdir. Həmin ruhlar azad və həbs edilmiş, ülvi və süfli olaraq qisimləndirilir. Ülvi və süfli dediyimiz zaman, yəni uca və alçaq ruhlar qəsd olunur. Ruhların bədəndən ayrıldığıda sağlamlıq və xəstəlik, zövq və ağrı kimi xüsusiyyətləri bədənə birləşik olduğu halından qat-qat daha çox hiss edirlər. İbnül Qeyyim buyurur ki, onun bədənə birləşik olan halı insanın ana bətnində rüşeym olduğu halına bənziyir. Bədəndən ayrıldığıda isə ana bətnindən bu diyara çıxmasına bənziyir. İbnül Qeyyim rahiməhullah buyurur ki, bu nəfslərin yaxud ruhların dörd diyarı yaxud dörd mərhələsi mövcuddur. Hər mərhələ özündən öncəkindən daha əzəmətlidir. Buyurur ki, Əd-dərul ulə birinci diyar batnul ana bətnidir. Və zəlikəl həsr və dıyq və əcz və zulümətü sələs bura, yəni ana bətni çərçivəli bir yerdir. Sıxlıq və acizlik yeridir. Ha belə üç zülmətdir. Üç zülmət deyildikdə qəst olunan, yəni bətnin zülməti, həmçinin uşaqlıq yerinin zülməti və ondan sonra gələn qişanın zülmətidir. Əd-dəru səniyə Həzihi d-dəru əlləti nəşəət fiyhə və əlifətəhə və əqtəsəbət fiyhə l-xayrə və şər və əsbəbə səadəti və şəqavə. İkinci diyar, o bu diyarda böyüyüb başa çatar, onu öyrəşər və orada ya xeyir, ya da şər əldə edər və həmsinin səadətin və bədbəxtliyin səbəblərinə yiyələnər. Bizim yaşadığımız bu diyardır. Əd-dəru səlisə, üçüncü diyar, dərul bərzəx və hiyə əvsəu min həzihi d-dər və əzəmu.
bərzax diyarıdır. O diyar bu diyardan daha geniş və daha əzəmətlidir. Bəl nisbətuhə iləyhə kə nisbəti hədihiddar iləl-ulə. Onun bu diyarla müqayisəsi, bərzax aləminin bu diyarla müqayisəsi, dünya diyarının birinci diyarla müqayisəsi mislindədir. Birinci diyar isə ana bətnidir. Yəni, bərzax aləmi bu dünyadan daha geniş və daha əzəmətli bir yerdir. Və son olaraq, əd-dərul rabiə, dördüncü diyar, dərul qarar iləl cənnəti əvnər. Cənnət yaxud cəhənnəmdən ibarət olan qərar diyarıdır. İnsanların son mənzilidir. Ondan sonra artıq heç bir diyar yoxdur. Uca Allah ruhu haldan hala salaraq həmin diyara aparır. Lətərkabunna tabaqan an tabaq. Və nəhayət onu onun üçün yeganə yararlı olan diyara çatdırar. Çünki o, yəni ruh, məhz ondan ötürü xəlq edilmişdi. Ona yetişdirən əməllərdən ötürü hazır edilmişdi. İnsan ruhunun olduğu hər bir diyarda bir şəni və bir hökmü var. Ondan savayı olan diyarların hökmü və şənindən fərqlənən hökmləri və şəni var. Yəni, hər bir diyarda onun öz hökmü və öz şəni var. Və ruhların səadət və şəqavət dərəcələrini fərqli edən Allah Cəllə və Alədir. Həmçinin onların ucalıq və əməl mərtəbələrində və həmçinin digər xüsusiyyətlərində onların arasında fərqləri edən də odur. Yəni, Allah Cəllə və Alədir. Və müəllif buyurur ki, kim onu haqqı ilə tanıyarsa, Allahdan başqa heç bir ilahın olmadığına şahidlik edər və onun mülkündə şəriksiz olduğunu anlayar və peyğəmbərlərin və elçilərin sadiqliyinə şahid olar. Və bununla da bugünkü dərsimizi başa çatdırırıq. Növbəti dərsdə ruhlar barədə danışmağa davam edəcək və müəllifin qeyd etdiyi digər mövzulara toxunacaq. Allah Cəllə və Alə bizi eşidib fayda götürən qullarından etsin. وآخر دعوانا أن الحمد لله رب العالمين.